Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Milli TV-nin günün xəbəri proqramında sizləri xoş gördük. Bugünləri general-mayor vəfat etdi. Gömrük xidməti general-mayor Arif Dərdayır oğlu Əliyev dünyasını dəyişdi. Arif Əliyev uzun sürən xəstəlikdən sonra vəfat edib. Qeyd edək ki, Arif Əliyev uzun illər gömrük orqanlarında xidmət edib. Ona 2006-cı ildə gömrük xidməti general-mayor ali xüsusi rütbəsi verilib. Allah rəhmət eləsin. Azərbaycanda səfərdə olan Türk dövlətləri parlamentlərinin xarici əlaqələr komitələrinin sədrləri Xankəndi şəhərinə gediblər. Qeyd edək ki, qonaqlar Xankəndi şəhərinin gəzməli, görməli yerləri ilə tanış olacaqlar. Prezident İlham Əliyevdən mühüm açıqlama. Biz Azərbaycan ilə Ermənistan arasında gedən sülh danışıqlarını yüksək qiymətləndiririk. Milli TV xəbər verir ki, bu fikri Azərbaycan Prezidenti İlham Əliyev aprelin 26-sında Berlində Almaniyanın kansler Olaf Scholz ilə birgə mətbuat konferansında deyib. Kansler Olaf Scholz'un dəvəti ilə Azərbaycanın və Ermənistanın xarici işlər nazirlərinin bu yaxınlarda Almaniyada görüşdüklərini xatırladan dövlət başçısı bildirib. Növbəti görüş Qazaxıstanda planlaşdırılacaq və beləliklə sülh sazişinin imzalanmasına doğru biz əlavə addımlar atırıq.